Vüqar Nuri, Naxalni. Bir gün gecə işdən evə gəldikcə bir əyyaş, gördüm ki, gəlir üstümə bir başa naxarlı. Əl çəkmədi, qırçaqqız olub tutdu yaxamdan. Bir kəllə ilişdirdi bu göz qaşa naxarlı. Ya Həzrəti Abbas çağırıb yumruğu sıxdım. Al gəldi deyib nalladım oğraşa naxarlı. Yumruq şapalaq, şillə təpik, salaşı düşdü. Gah dəydi təpik göz qaşa, gah başa naxarlı. Axır motal itdən bezib əl çəkdi, yoruldu. Əyyaş bu səfər atdı əlin daşa naxarlı. Uydum dəli şeytana alıb daşı əlindən. Bir zərbə də geydirdim o külbaşa naxarlı. İş məhkəməlik oldu, divan qurdu vəkillər. Əyyaş mənə şəryaxdır, mən əyyaşa naxarlı. Rusca nə qırıllatdısa hakimlə bu dəyyus, axır məni tutdurdu bu Mirsaşa naxarlı. Alkaşa bəraət verən hakimlə dalaşdım. Az qaldı ki, lap boynuma dırmaşa naxarlı. Dilləndi, ey idbar, nə işin var bu fəqirlə? Nə üçün sataşırdın bu vətəndaşa naxarlı? Axırda bu minval ilə 8 il iş aldım. Hakim dedi, dur indi də get, yaşa naxarlı. Qardaş, düşə kaş başıma daş. Mən başı daşdı, nahəq yerə baş qoşdum o tirpaşa naxarlı. Çox yemişəm, toxtamışam, bir də sənətkar. Ölsəm də mən əl vurmaram alkaşa naxarlı.